Socar Trading Pakistan'a LNG, yəni mayeləşdirilmiş təbii qaz tədarükünə başlayır. Bu barədə Pakistanın dövlət şirkəti olan Pakistan LNG məlumat yayıb. Məlumata görə, Socar keçirilən tenderdə ən aşağı qiymət və əlverişli şərtlər təklif edərək qalib olub. Yükün avqustun sonlarında Pakistana tədarükü nəzərdə tutulur. Socarın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkil İdarəsinin rəis müavini İbrahim Əhmədov CBC-yə müsahibəsində bildirib ki, bu, Socar Trading'in üçüncü tərəflərin məhsulu ilə apardığı ticaret əməliyyatlarının tərkib hissəsidir. Socar Trading şirkəti Pakistana və müxtəlif digər ölkələrə də LNG, yəni mayeləşdirilmiş təbii qazın təchizatını həyata keçirir və burada Pakistan tərəfi Socara üstünlük verib, çünki Socar ən sərfəli qiymətlə təklif etmişdi. Pakistana çatdırdığımız LNG Azərbaycan mənşəli deyil. Bunu yəni biz üçüncü tərəflərdən alıb, başqa yerdən alıb Pakistana təchiz edirik. Bir sözlə bunun ucuz satılmasında Azərbaycan üçün hər hansı bir ziyan yoxdur, amma Pakistanda bizim ticaret əlaqələrimizin inkişafına böyük faydası var və artıq uzun illərdir ki, Pakistanda bizim ticaret əlaqələrimiz neft və qaz ticareti sahəsində uğurla inkişaf edir.